Yarın Mehriban Əliyeva UNESCO'dan necə qovuldu? UNESCO'nun değerli ve əmbətənlərin tərkibində bir müddət qabaq araşdırma, korrupsiya araşdırması komissiyası yaradılmışdı. Ve Mehriban Əliyevanın, ailəsinin, qızlarının bütün korrupsiya əməllərini üzə çıxarmışdılar. Mehriban Əliyeva, gördünüz mü? Bugün beyanat verildi, Fransa səs verməyə qoyuldu. Ama akşamdan Mehriban Əliyeva güya istifa ərzəsi yazdı. Deməli, Mehriban Əliyeva kəşfiyyat məlumatları əldə edib indi UNESCO'dan ki, çox biyabırçı vəziyyətdə Mehriban Əliyevanı çox pis günə qoyaraq bir vali kəsikçisi kimi qovacaqlar UNESCO'dan. İt kimi qovacaqlar UNESCO'dan. Korrupsiya əməlləri ortaya çıxıb, özü çox böyük şəkildə özünün və ailə demək mümkünsə ailəsinin. Mehriban kəşfiyyat məlumatlarını alan kimi təcili surətdə, hələ bugün Fransanın bəyanatı oldu. Elə bax, bu gündə yayımlanması onu göstərir ki, bir tərəfdən insanlar desin ki, ay Mehribanın da, qanmaz adamlar desin ki, ay Mehriban doğrudan da işi çox deyə bunun. Qarabağda işi çox deyə bunun. Qanan adamlar da, dəyərli vətənlərim, qanan adamları zaten qandırmaq mümkündür. Ama ortada qalan adamlar da desin ki, ay Fransa da beyanat verdi. Ay ona görə kişinin qızı, yəqin istifa ərizəsini yazıb, prosta diplomatik qaydada bunu açıqlayırlar. Əzizim vətənlərim, Mehriban Əliyeva tələsi ərizə yazdı Fransanın mədəniyyət nazirinə ki, Qarabağda işlər çoxdur deyə mən deməli UNESCO'dan istifa verirəm. Əgər istifa verməsəydi bir neçə günə, bəlkə də bugün biabırçı şəkildə Mehriban Əliyevanın gündəmə çıxardacaqdılar korrupsiya əlaqəsini. Yaxşı, sual ortaya çıxır. Dəyərli vətənlərim, burada deyəcəksiniz ki, Fransa devleti ermeni pərəst olduğuna görə belə addım attılar. Ermeni, Fransa devleti ermeni pərəst idisə, İlham Əliyev 100 milyonlarla, milyardlarla pulu, özü, ailəsi, bacısı, Paşayevlər, arvadı, qızı niyə Fransaya yatırım edibdi? Bu birincisi. İkincisi, əzizim vətənlərim, Fransa ermeni pərəst idisə, Fransa ermeni tərəfində isə niyə görə bu Əliyevlər ailəsi hələ UNESCO'nun o xoş məramlı səfiri statusundan bugünə kimi Mehriban Əliyeva imtina eləmirdi? O boyda 44 günlük savaşda bizə qarşı çıxan, ən sərt bizə qarşı çıxan devlət Fransa devləti oldu. 44 günlük savaşda o boyda şəhidlər verdi. 9000 mən deyirəm, hakimiyyət 3500 deyir. Bəs onda Mehriban Əliyeva, o boyda şəhidlər gələn vaxtı, sərt bəyanatlar Fransa verəndə, ən sərt şəkildə Fransa söhbətə qarışanda, niyə onda Mehriban Əliyeva istifa vermədi? Ha? Niyə? Niyə Mehriban Əliyeva bu 2 il ərzində istifa vermədi? Dəyərli vətənlər, bax, nədir burada məsələ? Bu birinci dəfədir mi Fransa bizə qarşı çıxır? Birinci dəfədir mi erməni lobbisi? Erməni lobbisi, qardaş, yenə deyirəm, sənin gücün var, milyardların var, tren zəngin ölkəsən, sən orada elə lobby təşkilatları yarada bilərdin ki. Bax, bir dənə bugün Fransa bəyanat verib, ha, Fransa bəyanat verib. Bütün Türkiyə, Azərbaycan, hələ orada Cənubi Azərbaycanımızdan da orada qaçqınlar var, çox dözdə. Onlar, Yahudilər, bizə hamısını tökərdiniz meydana, 200 minlik bir aksiya təşkil edir, miting təşkil edirdiniz, Fransada geri addım atırlar. Niyə? Ha, niyə də niyə İlham Əliyev? Sürtük oğlu sürtük, niyə? Dəyərli vətənlərim, dəyərli soydaşlarım, yəni bax, burada Mehriban Əliyeva fikir verin. Laf TV, bax, elemental Laf TV, bax, göstərirəm sizə, bax, görün necə təqdim edirlər, baxın. Gəlin necə təqdim edirlər, baxın. Buradan anlaşılır ki, baba, baxın, baxın. Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyeva UNESCO'daki xoşməramlı səfir vəzifəsindən imtina edib. Azərbaycan Respublikasının birinci vitse prezidenti Mehriban Əliyeva UNESCO'nun xoşməramlı səfir kimi fəaliyyətinə xitam verib və bu barədə UNESCO'nun baş rektoru Fransanın keçmiş mədəniyyət naziri olmuş Audrey Azoulay'a məktub ünvanlayıb. Reportun məlumatına görə birinci vitse prezident bu vəzifədən imtinanı vətən müharibəsi nəticəsində Azərbaycan ərazilərinin Ermənistanın işğalından azad edilməsindən sonra özünün geniş miqyaslı bərpa və quruculuq işlərinə yaxından cəlb olunması və bu xüsusda UNESCO çərçivəsində xoşməramlı səfir vəzifəsinə
dikkat ayrılmasının imkan haricinde olması ile izah edip, lakin UNESCO ile son illerde baş veren proseslerden göründüğü kimi Hanım Mehriban Aliyeva'nın bu kadarı faktiki olarak UNESCO'nun Azerbaycan'a münasibette hususiyle son iller sergilediği ikili yanaşmaya diplomatik dille itirazdır. Ve aziz gördünüz, ahırıncı söze fikir verdiniz mi? Mehriban Aliyeva'nın istifası diplomatik dilden itirazdır. Beyakşı. O boyda 44 günlük savaş, 9 bin, hem siz deyse 3500 olsun 3500. Şehit gelende en bize karşı sert, mıllar, beyanatlar verende Fransa. Onda niye karşı çıkmırdı? Onda niye istifa vermirdi? Yaşı sual ortaya çıkır. Belesini de değiller. Başa düşmeyen için ne deyirlər? Mehriban Aliyeva Qarabağda nə zülüm çəkir, nə zülüm. Götü tərliyib, nə gəzirdi dəllərdə, götü gəzir əllərdə. Götü tərliyib, ora bura qaçmaqdan dağ keçisi kimi dağlara dırmaşır. Nə bilim, nə ayrır, vay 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 vay. Mehriban Aliyeva ölüb bitiribmiş. Mehriban Aliyeva ölüb bitiribmiş. Əyri kıçaları biraz da əyilibmiş. Düşür, yazıq düşür ərinin götünə. Hele hele o meçen kızını da alır. Ya hele hele arada bir o şey durmayan oğlunu da aparır. Aparır çiller dağlara, derelere. Mehriban Aliyeva, Qarabağda neyin yiyir? Bu çırıq mina mı çıxardır orada? Bu bak taş mı kaldırır? Bak neyin yiyir? Daba neyin yiyir? Aldı ayda bir defa gedirlər ora. İlde iki ayda bir defa gedirlər ora. Zaten Qarabağa, Şuşaya olunan seferler, bütün rayonlara olan seferlerden 97 dəfə çoxdur. Yəni Aliyevin Azərbaycana regionlara səfərlər nəzərə alsaq 100% sistemlə 97%-ni Şuşaya təkcə səfəri, Şuşaya səfəri 97% təşkil. Başqa Azərbaycanın rayonu kəndi mi yoxdur? Talış zonası, bu anlar Ləzgi zonası, bu anlar Ayrım zonası. Bu Azərbaycan bir dənə Şuşadan mı ibarətdir? Sürt yoxdur.